videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Xəbər verdiyimiz kimi tanınmış ginekoloq həkim Xalidə Kəngərlinin intihar etdiyi iddia olunur. Məlumata görə, ginekoloq özünü Yasamal rayonunda yaşadığı binanın 11-ci mərtəbəsindən atıb. Publika az xəbər verir ki, intiharın səbəbləri ilə bağlı Xalidə Kəngərlinin qardaşı Elçin Vəliyev danışıb. Stat. İki variant var, ya intihara məcbur edilib, ya da atılıb. Evdə uşaqları, yoldaşı və özü olub. Ailə münaqişələri olub. Yaxın zamanlarda boşanmaq üçün vəkil də tutulmuşdu. Hazırda istintak gedir. Bacım Xalidənin əri ona öz şəklini atıb ki, gəl səni gözləyirəm. Həmin adam daim içirdi. Statın sonu. Elçin Vəliyev hadisədən sonra qardaşı ilə birgə kürəkənli döyməkləri barədə yayılan xəbərləri təkzib edib. Stat. Hamısı yalandı. Qardaşım o vaxt affekt vəziyyətdə olub. Bu söz söhbətlər şərdi. İstintak ekspertizanın rəyi olmadan bəzi saytlar paylaşdı ki, Xalidə intihar edib. Statın sonu. Müsahibimiz bildirib ki, ekspertizadan alınan ilkin məlumata görə bacısı əvvəldən incidilib, intihara sövq edilib. Stat. Xalidənin bədənində xəsarət izləri var idi. Əlimdə video faktlar da var. Hamısı istintaka təqdim ediləcək. Statın sonu. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.